Yoksa çözüm kahramanımız bunu cere biz ses solum. Adı ne sen? Değerli. Necə oldu sən klas elədin aşağı? Mən 12 yaşlarında çaya getmişdim. Aha. Sonradan gördüm bu uşaq vardı suda. Ha. Mən balıqdan da. Sonradan sudan çıxardanda biraz kəndə tərəf apardım. Sonra mənəsi çıxdı babama dedi ki, oğlan uşaqda olub yanında. Ha. Axtarandı maşın yolundan tapdı. Sən balıq tuturdu. Hə. Olar olsun. Bu cür qəhrəmanı bizə tanıtırız. Sən qəhrəmanın atasısan, hə? Yaşı az, boyu balaca olsa da nə eşitdiyini, nə də oxuduğunu danışmadı. Hünəri çox, əməli böyük, dəyanətli dəyanət. Öz şücayətini nəql etdi Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyevə. Həqiqət budur ki, bir neçə gün öncə Qubanın Ucqardağ kəndi olan Cimdə eyni adlı çayın sel suları 3 yaşlı qız Biki Abdullayevanı və 2 yaş yarımlıq Yusif Abdullayeva ağuşuna alıb aparır. Həmin vaxt çayda balıq tutan 13 yaşlı dəyanət selin apardığı qız Bikəni görür və adına layiq dəyanətlik edib fidan qızı xilas edir. Halı yaxşı olmayan qız Bikəni nənəsinə çatdırır və orada öyrənir ki, balaca Yusif də sel sularının əsiridir. Özünü çaya yetirib onu da tapır. Lakin həyatdan köçmüş, soyumuş bədənini. Neçə gündür Qubada bu oğlanın şücayəti, qəhrəmanlığı danışılır. Dəyanətin qəhrəmanlığı dildən dilə, eldən elə dolaşır. Sağ ol, mən inanıram ki, sən Azərbaycanın gözəl övlatlarına bir olacaq. Yaxşı oxumağınla da nümunə ol ki, və belə igidliyinlə nümunə oldum. Çoxlarına, həm öz yaşlılarına, həm öz yaşından da böyüklərə də çoxuna nümunə oldum. 12 yox, elə bəlkə də laf böyük, 10-cu sinif qutaran uşaqlara da hamısına bu nümunə bu məktəbin şərəf lövhəsində bir görkəmli bir yerində geniş bir güşə açın. Bu tarixdir, bu formulyardır. Bu qalsın tarixdə bu Cimi məktəbinin illərlə qutaran məzunları hər zaman gəlib bu özü də qutaranda da xatırlayacaq o hadisəni. Yəni bir gözəl bacısının həyatını xilas edir. Və o bacısı da ki, bu gələcəkdə böyüdükcə, o da böyük bir ailə sahibi olacaq. Bu da əyanətə minnətdar olacaq ki, doğrudan da mənim həyatım bu gözəl oğlan xilas edir. Həm onun şücayətinin qürurunu yaşayarkən etdiyinin tam mənada fərqinə varmayan 13 yaşlı dəyanət niyə Yusifi qurtara bilməməsinin təəssüfünü yaşayır? Qəhrəmanlıq yaşla, boyla olmasa da soyla bağlı deyib müdriklərimiz. Nə mutlu bizə ki, yurdu yaşatmaq üçün can verən qəhrəmanlarımızın yolunu can qurtaran dəyanətlərimiz davam etdirir. Sonda onu da qeyd edək ki, Quba rayon icra hakimiyyətindən aldığımız məlumata görə, yaxın günlərdə dəyanətin bu şücayəti təqdir və təbliğ mənasında ən yüksək formada dəyərləndiriləcək.